Mən özüm 44 günü müharibə iştirakçısıyam. Müharibədə olduğum zaman, yəni bəzi səbəblərə görə mənim ağzıma burnumdan qan gəlirdi. Qaraciyərimdə problem var idi. Hiss edirdim ki, ağrıda soyuq olanda hiss edirdim ki, ağrıyır. Çox sağ olsun cənab prezidentimiz belə bir necə deyim, təşkilatı yaratdı ki, yəni biz də ondan faydalandıq. Biz qaraciyərim əməliyyat olundu. İcbari tibbi sığortayla. Bu əməliyyatı onlar bizə təmənnasız eliflər. Mənim elə bir anımda, mənim evladımın əlimdən gedən bir vaxtında onlar mənə kömək oldu. Yəni biz imkansız bir adam idik. Mənim onlarda pulum yox idi. Sağ olsun, İcbari sığorta köməkləri. 27 sentyabr atam əməliyyat olunub. Atam hiç xəbəri yoxdur ki, donur mənim. Görəndə mənim ki, kövəldi. Özüm də kövəldi. Çox sağ ol. Əməliyyat oldun, bitdi. Oldu, çox sağ ol. Əllərinizə sağ ol. Sağ ol, çox sağ ol. Çox arzulurdun. Bəli, doktor. 5 il idi. Atan da yaxşıdır. Yaxşıdır, şükür doktor. Çox sağ olun. Allah köməyiniz olsun. Gərək bax, bunları gərək unutmayasan. Atanın elədiyi, ondan sonra dövlətin kömək elədiyi, bunlar vacibdir. Hansı ki, əməliyyatın həyata keçirdiklərinin köməklə inşallah sağlam uzun ömür arzulayıram sənə. Mənim boğazımda belə ətli forması var, dedilər zobdur. Yoxlandım, sonra dedilər ki, 6-7 il olar, böyrəkdə büzüşmə var. Kimdən seçitmişdim ki, devlətin köməyi olur, edir. Biz də maraqlandıq. İcbari tibbi sığorta ilə müraciət elədik, çağırdılar. Çox sağ olsunlar, minnətdarım, gəldik biz də. Donor atamdır, Məmmədov İmran Hüseynoğlu. Atam özü razılığı ilə verdi. Şükür, o da yaxşıdır. Yaxşı, şükür. Yaxşı, yaxşı, yaxşı. Şükür, hər şey yaxşıdır. Öz qardaşını da keçdim. Aracı yoxdur. Gecə zəbdə. Gecə yaxşı yaxdım. Yaxdı, yaxdım. Hər şey öz qardaşındadır. Mən həkim olaraq, həm də vətəndaş olaraq sözün əsr mənasında həm sevincdə, həm qürurluyam ki, icbari tibbi sığorta zərfində digər əməliyyatlar, digər müalicələr, müayinələr kimi də orqan transplantasiyası artıq daxil olunub və xəstələr bu fürsətdən istifadə edib öz sağlamlıqlarına qovuşacaqlar. Həm demokratik, həm ədalətli qərar da ondan ibarətdir ki, bu artıq mərkəzin, xəstəxananın seçimi xəstənin öz hüququna verilir. Yəni xəstə öz istəyi ilə əməliyyat olunduğu olunacağı həkimi və xəstəxanasını seçim hüququna malikdir. Bu xəstələr orqan transplantasiya mərkəzində növbəyə dururlar və bu növbəlilik prinsipi onların müraciət tarixinə, təcilliyinə və digər parametrinə görə təyin olunan bir sistemdir. Növbənin təyini, növbələşmə sisteminin qurulması icbari tibbi sığortanın səlahiyyəti çərçivəsində deyil. İcbari tibbi sığorta öz işini mükəmməl görən xəstələrin müalicəsini, müayinəsinin, əməliyyatının maliyyələşməsini təmin edən qurumdur və sözün əsr mənasında mükəmməl şəkildə öz sistemlərini, işlərini qurublar.